Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Məşdağa 186 nömrə marşrut xəttinin yolunda tam yola bir yaxın ərazidə 4 torpaq sahəsinin üzərində və belə bir həyət evimiz çıxıb satışa. Bir hissəsində sizlərə təqdim edirik. 3 otaqdan ibarət. Qiymət 37.500 manatdır və qeyd etdiyimiz kimi yola və marşruta yaxındır. Kanallar var. Divarlar 60-dır, divarlardır. Balaca giriş hissəsini göstərək sizlərə. Burada da əlavə həyətdə fikir verin. Torpaq sahəsi var. Sonra evəsini sizlərə göstərəcəm. Sizə evə hər sizlər lazımdır, belə deyək. Kosmetika ehtiyacını giriş hissəsini göstərəm sizlərə. Fikir verin. Burada bir otaqdır gördüyünüz kimi. Otağı təqdim edeyim sizlərə. Buradan bax keçid var, bir otağı bu tərəfdən dənləyən sizə də göstərə bilmirik sizlərə. Otağı da bax, burada fikir verin. Və qeyd etdiyimiz kimi, Məşdağa 186 nömrə marşrut xəttinin yolundadır. 4 saatin içində qiymət 37.500 manat.